Sihirli fırça, Çin nağılı. Biri vardı, biri yoxdu. Yun Şen adlı kasıb bir oğlan vardı. O, xəsis bir tacirin qoyun sürüsünü otarırdı. Bunun əvəzində tacir ona çox az pul və yeməyə quru çörək verirdi. Bir gün Yun Şen sürüsünü çəmənlikdə otarırdı. Qoca bir kişi ona yaxınlaşdı. Yorğun və ac görünürdü. Yun Şen bağlamasındakı bir parça çörəyi ona verdi. Qoca kişi çörəyi yedi. Sağollaşanda torbasından par-par parıldayan bir fırça çıxarıb ona verdi. Yun Şen gül çiçəkdən boya hazırladı. Sap-sarı, hündür bir ot tayası çəkdi. Şəkil canlandı. İndi qarşısında əsil ot tayası var idi. Qoyunlar doyunca ot yedilər. Hava çox isti idi. Gül çiçək solmuşdu. Yun Şen bulaq şəkli çəkdi. Təbiət yenidən canlandı. Qoyunlar da doyunca su içdilər. Yun Şen cürbəcür yeməklər çəkdi. Kənddə ac adam qalmadı. Hamı çox sevindi. Günlərin bir günü tamahkar tacir fırçanı Yun Şendən aldı. Tacir çoxlu qızıl şəkli çəkdi. Amma şəkildəkilər əsil qızla çevrilmədi. Acgöz tacir Yun Şenə əmr etdi. Tez ol, mənə qızıldan dağ çək. Yun Şen qızıldan dağ çəkdi. Dağın ətrafında isə dəniz çəkdi. Qızıllar dənizin ortasında qaldı. Tacir bunu görüb qəzəbləndi. Sən bilmirsən ki, mən üzə bilmirəm. Yun Şen gəmi şəkli çəkdi. Tacir gəmiyə minib qızılların yanına üzdü. Yun Şen fırtına şəkli çəkdi. Dənizdə fırtına başladı. Fırtına acgöz taciri gəmi ilə birlikdə çox uzaqlara apardı. Bundan sonra Yun Şen xoşbəxt ömür sürdü. İnsanları da xoşbəxt etmək üçün şəkillər çəkdi. Göydən üç alma düşdü. Biri mənim, biri özümün, biri də nağıl söyləyənin.